Üçüncü videomuzun çəkilişinə başlayırıq. Hələ ki, oyunun ikinci hissəsidir. Maraqlı oyun gedir. Fikrim var ki, bu oyunun axırına qədər çəkilişi davam etdirəm. Bu da baby. Hacım, birinci qola nə qədər verirsən? Birinci qola 50 manat verirəm mən. İkinci qola? İkinci qola bəs. İkinci qola da 50 manat verirəm. Nə var? Gördün mü? Bax, gördün mü?
Bəli, çəkiliş vaxtı xəsarət alan mən oldum. Hə, Hacı. Öndə pul pul söhbəti düşən kimi. Hacı görürsən pul necə xatalı şeydir. Hə, çox gözəl, çox pul bax hamısını həll eləyir. Elə deyirlər ki, həll elə, bax həll eləyir. Qurban sizə oğlum. Hacı qara buludlara bax hala. Yağış gəlir. Yağış gəlir. Ağa, xoş gəlmisiniz. Bu şəhid turnirinin mən bayaqdan tərbiyəvi əhəmiyyətindən danışıram. Yəni burada qələbənin böyük bir əhəmiyyəti yoxdur. Kimin tərəfində olmağı belə də böyük əhəmiyyətlidir. Amma tərbiyəvi əhəmiyyəti daha çoxdur. Hər il belə turnirlərin keçirilməsi məsləhət bilinir. Siz nə deyərdiniz? Mən də birinci gün açılışda etmişəm. Şəhidlərin xatirəsi yad olmanda söz edilmişik. Tüm komandalara zərər arzuladım. Şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün bu bir vasitədir. Gözəl də bir vasitədir, gözəl də bir örnəkdir. Bəli. Şəhid, buyur qardaş. Mən də tanışam da, nə olur? Şəhid başqaları torpaqlarımızı azadlıq verdilər, onları yaşadırlar. Bütün həyatlarında, yaşayışlarında və o cürdə idmanlarında. Allah sizdən razı olsun, mənim. Siz də hər şeyi çəkirsiniz. Biz burada olmasaydı, sizin vasitənizdən kəndimizi görürüz. Özümü salmışam balaya. Harada bir tədbir olur, çağırırlar, məllim orada ola. Mən üçün nə bir çay qoyublar, nə bir qabağıma bir... Bağış, zarafat eləm. Yox, sağ olun, zarafat eləm. Xoş gəlmişsiniz. Hə, maraqlı tədbirdir, maraqlı oyundur. Mən də qaliblərə uğurlar arzu edirəm. Sağ olun. Şəhidlərin xatirəsinə həsr olunmuş yarım filan oyunda da başa çatdı. Boraca və Şatırba komandalar arasında. Belədir, Mahir. Hesab neçə oldu? Sıfır Boraca komandası şəhidlə oldu. Yarım final oyunuydu, Boraca komandası finala çəkmək. Bu oyunda sizin də zəhmətiniz olub, çox böyük zəhmətiniz olub. Sizə də minnətdarlığımızı bildiririk. Tamaşaçılara da elə deyil. Bazar günü inşallah Boradca hər kivan finaldır. Boradca. Hər iki komanda yaxşı oyun göstərdilər. Bəli, hər iki komanda ürəkdən yaxşı oyun göstərdilər. Mən həmişə demişəm ki, bizim qapçımız çox gözəl oynayır. Bəli, Hacı Nail sağ olsun, çox gözəl oynayırdı. Mən amma həmişə demişəm ki, əsas burada qol məsələsi udmaq deyil. Bu oyunun, bu turnirin tərbiyəvi əhəmiyyəti həddindən artıq böyükdür. Ona görə də heç bir xırda narazılıqlara getmək lazımdır. Bəli. Sağ olun, bugünkü turniri təşkil edəcəyə görə inşallah bazar günü final yarışında ya qismət. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.